Dünyada qaçqın və məcburi köçkünlərin sayında olan artım narahatlıq yaradır. Bu məsələyə beynəlxalq ictimaiyyətin diqqətinin cəlb edilməsi isə xüsusi əhəmiyyət kəsb edir. Qərbi Azərbaycan icmasında keçirilən Ümumdünya Qaçqınlar Günü və Azərbaycanda Qaçqın Məsələsi adlı tədbirdə bu barədə danışıldı. Tədbirdə Ulu Öndər Heydər Əliyevin qaçqın və məcburi köçkün probleminin həllində və beynəlxalq sülh, təhlükəsizlik və ədalətin bərqərar olmasında əvəzsiz rolundan da bəhs edildi. 200 ildir xalqımız öz tarixi torpaqlarında deportasiyalara, soyqırımlara, etnik təmizləmələrə məruz qalıbdır və zaman-zaman xalqımız öz atababa yurtlarından ermənili vəhşilər tərəfindən qovulub çıxarılmışdır. Lakin çox təəssüf ki, biz xüsusilə son 30 ildə xalqımızın başına gətirilən müsibətləri, Qarabağ faciələrini dünya ictimaiyyətinə lazımi səviyyədə çatdıra bilsək də, Qərbi Azərbaycan həqiqətlərini hələ də lazımi səviyyədə dünya ictimaiyyətinə çatdıra bilməmişik. Ölkəmizdə akreditə olunmuş diplomatik korpusun nümayəndələrinin də iştirak etdiyi tədbirdə Qərbi Azərbaycanlıların təhlükəsiz və ləyaqətli qayıdış hüququnun həyata keçirilməsi, habelə qayıtdıqdan sonra hüquq və təhlükəsizliyinin təmin olunması ilə bağlı icma tərəfindən beynəlxalq ictimaiyyətə ünvanlanan çağırışlar barədə də məlumat verildi. 1988-ci ildə Ermənistandan qaçqın düşərkən böyük çətinliklərə düçar olmuş Zivər Muradova öz ağrılı xatirələrini bölüşdü. Vətənə qayıdışı səbirsizliklə gözlədi. Bildirdi. Tədbirdə Qərbi Azərbaycandan deportasiya olunmuş azərbaycanlıların ağır həyatını, Qərbi Azərbaycanda dağıdılmış tarixi mədəni abidələri, məzarlıqları əks etdirən fotosərgi nümayiş etdirildi. Üçüncü missiya adlı sənədli filmin təqdimatı oldu. Nuray Mustafa, Qəhrəman Məmmədov, Əntiqə Fərəcova, ASTV Xəbər.